Salam, hər vaxtınız xeyirli olsun dəyərli izləyicilərimiz. Bugün Xırdalanda 7 nömrəli məktəbin yaxınlığında belə bir çox otaqdan ibarət mənzilimiz satışa çıxıb. Mənzil 71 kvadrat. Kvadratı 750 manata təklif olunur. Yəni qiymətinə görə yaxşıdır. Kupçalı qazlı mənzildir. 4 mərtəbəli binanın 3-cü mərtəbəsində yerləşir. Marşrut yolun üstündədir. Marşrut haradasa binanın qabağından keçir. Hal-hazırda evin, mənzilin, otağını təqdim edirəm sizə. Belə bir otağı var, gözəl zövqlə təmir olunub. Burada yerləşir evin mətbəxi. Bir eyvanda var. Qazı, suyu, ışığı hamısı çəkilib hazır vəziyyətdədir. Yəni binada yaşayış var hal-hazırda. Deməli 4 mərtəbəli binanın 3-cü mərtəbəsində yerləşir. Bura mənzilin girişidir. Yəni dəhlizidir bura. Burada belə bir sanitar qovşağı yığılıb. Burada yerləşir mənzilin ikinci otağı. Gördüyünüz kimi də gözəl zövqlə təmir olunub, tam təmirlidir. Qazı, suyu, ışığı hamısı çəkilib hazır vəziyyətdədir. Yaşayışı tam hazır vəziyyətdədir. Deməli, dediyim kimi 71 kvadratdır. Kvadratı 750 manata təklif olunur. Real hazırat 100 endirim olunacaq. 4 mərtəbəli binanın 3-cü mərtəbəsindədir. Satışda başqa mənzillərimiz də var. Zəng edib əlaqə saxlaya bilərsiniz. Yeni videolarımızı izləmək üçün kanalımıza abunə olmağı unutmayın. Hələlik bu qədər.